Gözünüz aydın, əziz Medical Medianın izləyiciləri. Bugün retinoblastoma xəstəliyi haqqında danışırıq. Retinoblastoma göz içi bəd xəstəli bir törəmədir. Retinoblastoma haqqında siz, əziz valideynlər, nə bilməlisiniz və övladınızı bu xəstəlikdən necə qoruya bilərsiniz? 596-41-31 nömrəmizə zəng edib canlı sual verə bilərsiniz. Artıq siz bu problemlə tanışsınızsa, ya bu problem haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə, YouTube və Facebook səhifələrimizə də sualınızı qeyd edə bilərsiniz. Hətta mövzumuzdan asılı olmayaraq, oftalmologiya aid, gözə aid hər hansı bir probleminiz varsa, səhifələrimizə qeyd edin, suallarınıza mütləq cavab tapa biləcəksiniz. Retinoblastoma haqqında danışırıq. Retinoblastoma xəstəliyi tam anadan gəlmə körpələrdən 5 yaşına qədər, amma çox təəssüf son illərdə bu artıq 10 yaşına qədər körpələrdə, uşaqlarda görünən bir patologiyadır. Siz valideynlər necə görə bilərsiniz və retinoblastoma özünü necə müşahidə edir? Retinoblastomanı ağ refleks. Biz leykokariya refleksi haqqında tez-tez deyirik. Leykokariya refleksi gözdən yansıyan ağ mat işıqdır. Retinoblastoma zamanı da bu ağ ya sarı gözdən yansıyan mat işıqla görə bilərsiniz. Hətta buna bəzən pişik işığı, pişik gözü deyirlər. Çünki pişiyin gözü kimi çox işıqlı bir refleks görürsünüz gözlərdən. Çox təəssüf, amma bu xəstəliyin erkən mərhələsi deyil. Amma yenə də öncədən heç bir müayinə aparılmamış da, bu zaman valideynlər bizə hər zaman deyirlər, ilk göz müayinəsi nə zaman olmalıdır? Elə ilk göz müayinəsi anadan olanda biz təşkil edirik. Hətta bəzən bunu biz tələb edirik ki, bu xəstəliyi inkar eləmək üçün, bu xəstəlik varsa onun erkən mərhələsində aşkar etmək üçün, çünki erkən mərhələsində aşkar edəndə burada nəinki göz qoruyucu, yəni gözün orqan kimi qoruyucu funksiyasını yerinə yetirə bilirik, göz qalmaq şərti ilə müalicə tədbir aparıq. Hətta nəinki gözün, elə də uşağın özünü qorumaq üçün, çünki bu xəstəlik metastaz verir və çox gecikmiş bir mərhələlərdə tamamilə, yəni çox təəssüf, amma ölümlə nəticələnə bilən bir törəmədir. Retinoblastomanı dediyim kimi şikayətləri nədir? İlkin şikayətlərini biz valideynlər, ətrafdan görən insanlar tez-tez foto şəkil edib, yəni uşaqlarını doğulandan hər ay şəkillərini çəkərək gözlərində ağ refleksi izləmək şərti ilə. Düzdür, retinoblastoma həm oğlanlarda, həm qızlarda olur eyni tezliklə. Retinoblastoma hər ay əmələ gələ bilər. Ən çox dediyim kimi, anadan gəlmə və 5 yaşa qədər ən çox bu 2 yaş, 3 yaş ərəfələrdə özünü büruzə verir. Və retinoblastoma müxtəlif olur. Bir gözün içində də ola bilər, hər iki gözü də zədələyə bilər, bir gözün içində bir neçə ocaq kimi də ola bilər. Belə bir diaqnozla qarşılaşmışsınızsa, panika, təşviş sizi bürüməsin. Çünki retinoblastomanın ocaqlarının ölçüsündən, retinoblastomanın ocaqlarının yerləşməsindən, mərhələsindən onun artıq müalicənin nəticəsi haqqında danışa bilirik və uşağın görməsi haqqında danışa bilirik. Retinoblastoma ocaqları görmə siniri və sarı ləkə ətrafından çox uzaqda yerləşirlərsə, yəni daha periferiyada yerləşirlərsə, artıq burada uşağın görməsinə narahat edən, uşağın görməsini tamamilə götürən bir qorxulu diaqnozdan biz danışmırıq. Amma retinoblastoma törəməsi sürətlə böyüyən bir törəmədir və qısa bir müddətdə ölçüləri böyüyürsə, biz artıq burada hə, bəli, sarı ləkə nahiyəsində zədəlir deyə bilərik, burada görmə sinirində zədəlir deyə bilərik. Retinoblastomanı siz valideynlər
vurguladığımız kimi bir ağ refleks, leykokariya refleksi kimi mat ağ sarı işıq gözdən yansıyır görə bilirsiniz və ikincili bir çox əməliyyatlara, yanlış əməliyyatlara səbəb olan çəplik kimi görə bilərsiniz. Ən əxsus da bir gözdə retinoblastoma var. Hər iki gözdə retinoblastoma varsa artıq burada nistagm da qoşula bilər və ümumi uşağın heç nə görməməyi çox təəssüf, amma belə bir növü də var retinoblastomanın, hansı ki sırf sarı ləkədə görmə sirrini zədələyir və uşaq heç bir şey görmür və bu şikayətlə valideynlər göz həkiminə müraciət edirlər. Retinoblastomanın müayinəsi nədən ibarətdir? İlkin nəyə fikir veririk? Birinci növbədə mütləq və mütləq bütün göz müayinələri aparılmalıdır. Mütləq və mütləq göz dibi müayinəsi aparılmalıdır gen bəbəyi ilə. Çünki retinoblastomanın bütün ocaqları toruq qişada, toruq qişanın törəməsidir. Toruq qişa tam reviziya olunmalıdır. Hansı nahiyyədə bu ocaqlar var? Ölçüləri nədir və hansı qatları zədəliyib, eyni zamanda görmə siniri yoxlanmalıdır. Mütləq görmə sinir ətrafında necə yerləşir, görmə sinirini nə qədər zədəliyibdir, görmə sinirə artıq keçmə varsa retinoblastomanın görmə siniri nə qədər zədəliyibdir və bu gematogen yolu ilə yayılan bir törəmədir. Burada artıq baş beyin MRT-si olunmalıdır mütləq. Orbita katesi olunmalıdır mütləq, gözün ultrasəs müayinəsi aparılmalıdır mütləq, başqa orqanlara, gözə metastaz var mı, yox mu bilmək üçün qarın boşluğunun ultrasəs müayinəsi aparılmalıdır, döş qəfəs orqanların mütləq burada kate müayinəsi, ultrasəs müayinəsi aparılmalıdır ki, bilmək üçün hansı mərhələdədir və hansı orqanları paralel zədəliyibdir. Retinoblastoma xəstəliyi haqqında deyəndə öncədən göz götürülürdü. Tam enukleasiya əməliyyatı olurdu və retinoblastoma uşağın sağlamlığı, uşağın həyatını qorumaq üçün gözü xaric edirdilər. Bu da öz növbəsində orqan itirilməsi deməkdir. Körlük deməkdir. Hər iki gözdə orqan itirilmə gedirsə, bu artıq nə zamansa bu uşağın həyatında görməyin olmamağı deməkdir. Amma uzun illər, yəni demək olar ki, 500 illik var bu xəstəlik və son illər bu xəstəliyin tezliyi artır və son illər bu xəstəliyin hətta yaxşı dediyim kimi 10 yaşa qədər görülə bilir bu patologiya. Bəli, bu irsi bir patologiyadır. Çox vaxtda anadan gəlmə olan bir patologiyadır. Sırf burada dəyişiklər, getrogen dəyişiklər 13q14 bir xromosom üzərində olunan bir dəyişiklərdir. Ona görə mütləq ailədə kimdəsə bu varsa, ya ana, ata nə vaxtsa retinoblastoma diaqnozu yaşayıbsa, mütləq burada xromosom genetik test analizləri aparılmalıdır ki, gələcək nəsilə ötürülmə ya evdə bacı qardaşda varsa, onun bacısında və qardaşında gələcəkdə belə bir problem olub-olmadığını mütləq yoxlamaq vacibdir. Tibb inkişaf edir, retinoblastoma müalicələri inkişaf edir. Əvvəl danışırıqsa biz dediyim kimi enukleasiya əməliyyatı ən yaxşı halda şua terapiyası haqqında, ümumi kimioterapiya haqqında deyirdik. Ümumi şua və kimioterapiyası tamamilə göz yuvasını zədəliyirdi və inkişaf edən uşaq üzündə bu asimetriya verirdi. İllər sonra burada hansısa bir protez haqqında düşünəndə belə protezi normal yerinə otuzdurmaq mümkün olmurdu. İkincili törəmələr haqqında düşünürdük. Çünki burada paralel gedən və diferensiyasiya çətin olan həm sarkoma, həm bədxəstəli melanoma haqqında düşünülməsi olur. Ona görə bugün nə edilir? Bugün həm hətta Azərbaycanda belə bütün dünyada olan bütün müasir
müalicə növləri tətbiq olunur. Biz nə haqda danışırıq, hansı müalicə növləri brahiyoterapiyadan tutmuş, kriyoterapiyadan tutmuş, hətta arteriya oftalmikanı, yəni burada kimyoterapiyası, kimyəvi medikamentoz preparatları hansısa bir bud arteriyalarına yox, ümumi bədənə təsir eləyən yuxu arteriyalarına yox, bilavasitə arteriya oftalmika göz arteriyasına keçirtmək, subtinon müdaxilə edib yeritmək, hətta son illərdə göz içi intravitrial bu preparatları yeridib, lokal böyük bir törəmələri balacalaşdırmaq, balaca törəmələri tamamilə yox etmək mümkün olur. Hətta son illər düzdür, normal standart dediyimiz, oftalmologiyada istifadə elədiyimiz lazer müalicəsi, retinoblastomada istifadə etdiyimiz lazerin dalğaları fərqlidir. Vurma tezliyi, sürəti, gücü fərqli olsa da, son illərin ən düzgün və gözəl nəticə verən lazer müalicəsidir. Bunu tətbiq edib bir neçə lokal retinoblastomanı götürmək olur. Dediyim kimi, bu retinoblastoma residiv verməyə meyillidir, düzdür. Xoş nə var? Remissiya dövrü də olur. Amma remissiya dövrünə çatmaq üçün valideynlər həkimlərlə çox uzun və çətin yol keçirlər. Əziz valideynlər, sizin körpəniz remissiya dövrünə çatıbsa, yəni artıq biz həkimlər göz dibində kalsifikat görürüksə sevinirik. Bu kalsifikat varsa artıq törəmə geri gedib, törəmə gözdə yoxdur deyirik. Amma bu yenidən də əmələ gələ bilər. Eyni zonda olmasa, eyni sahədə olmasa ikinci gözdə əmələ gələ bilər və lazım olmayan bir halda ikinci törəmə haqqında biz danışırıq. Yəni, retinoblastoma yox, başqa bir törəmə. Çünki dediyim kimi, xromosom səviyyəsində gedən bir dəyişiklik bu bir səbəbkardır ki, başqa törəmə də əmələ gəlsin. Bu olmasın deyən körpələrinizi mütəmadə olaraq 4 aydan bir müayinəyə gətirməlisiniz. Burada bütün göz müayinələri, ultrasəs müayinələri, baş beyin MRT müayinələri, dediyim kimi görmə sinirin hansı sahəsi zədələnib və görmə sinirin baş beyinə keçən sahəsində nə qədər bu beyinə keçid var, bu törəmənin ölçüsünü bilmək üçün, onun qarşısını almaq üçün və regional limfa düyünlərin mütləq burada yoxlamaq lazımdır ki, zədə nə qədər olub. Və burada müraciət etmək istəyirəm bizim radioloqlarımıza, radiologiya ilə məşğul olan mütəxəssislərə, göz tərəfindən, oftalmoloq tərəfindən müraciət olunan, oftalmoloq tərəfindən göndərilən, istiqamətlən pasientləri MRT müayinəsi aparılsa, mütləq və mütləq 90% hallarda kontrast maddə vurulmalıdır vena daxilinə. Çünki yalnız kontrast maddə vurularkən biz MRT-də istədiyimiz, axtardığımız dəyişikləri görə bilirik. Kontrast maddə vurulmadan MRT patologiya olan, ocaq olan belə sahəni bizə biruzə verməyə bilər və bu müayinə artıq mənasız aparılan bir müayinədir. Ona görə hətta retinoblastomada belə kontrast maddə istifadə edən MRT müayinəsini biz xahiş edirik, tələb edirik və ona uyğun artıq düşünürük ki, bu retinoblastomadan bu uşağı necə xilas edək. Əziz valideynlər, belə bir patologiya ilə qarşılaşmışsınızsa, qorxmayın, çəkinməyin. Birinci məqsədiniz marifləndirmə olsun, yəni mariflənmək lazımdır, bu haqda daha ətraflı oxuyub, eşidib bilmək lazımdır. Çünki retinoblastoma dediyim kimi müxtəlifdir, ocaqların növü müxtəlifdir, ölçüsü müxtəlifdir, yerləşməsi müxtəlifdir, bu pozisiya sinirə qarşı hansı pozisiyada yerləşir, sarı likəyə qarşı hansı pozisiyada yerləşir. Bunu daha doğru düzgün bilmək üçün mütləq oftalmoloqun müraciət etmək lazımdır. Hətta uşaq onkoloqla məsləhətləşmək lazımdır, radioloqlarla. Bu çox çətin və komplekslı konsultasiya, yəni burada məsləhətlərə ehtiyac var, konsiliyum yaratmağa ehtiyac var ki,
uşağın birinci növbədə birinci məqsədimiz orqan qoruyucu əməliyyat aparmaqdır. Uşağın gözü qalsın. Gözü qalmaq şərti ilə gözün içindəki olan dəyişiklikləri ümumi bədənə zərər vermədən şuanı, kimyoterapiyanı lokal yer etmək məqsədi ilə bu patologiyadan sizin körpənizi uzaqlaşdırmaq. Uzun müddət araşdırmalar aparılır, belə körpələr tam müalicə alandan sonra və hər zaman həkim nəzarəti altında qalandan sonra tam rahat öz həyatlarına qayıda bilirlər. Belə uşaqlar çox yaxşı qiymətlərlə məktəb də bitirirlər, institutları da oxuya bilirlər, ali tip təhsillərini də ala bilirlər və tam normal, adi insandan heç fərqlənməyən bir həyat sürə bilirlər. Sadəcə bunların diaqnozunda, bunların tarixçəsində bu ağır şiş törəmənin qalibiyyəti var və ona görə bunlardan da olan, bunlardan gələcəkdə olan körpələrdə belə bu diaqnozdan qorumaq üçün öncədən anadan doğularkən bu göz dibi aparılmalıdır. Bir çox xəstəlikləri ana bətində belə aşkarlamaq etmək olur. Ona görə çox maraqlı bir veriliş hazırlayırıq. Ana bətində ultrasəs müayinəsində göz xəstəliklərini necə bilmək olur? Bilmək olur mu? Olur. İnanın, çox maraqlı bir veriliş olacaq və hansı trimestrində hansı göz xəstəliklərini görə bilir adi radioloq, ultrasəs müayinəsini aparan bir həkim hamilə qadında hansı göz xəstəliklərin artıq bir növrəsi var uşağınızda. Bunu sizə öncədən, yəni körpə həyata gəlmədən bu haqda dərin bir informasiya verəcək ki, sizdə ailədə belə bir patologiyalar varsa, körpənizdə bu da olacaqsa, öncədən tədbirli yanaşasınız, öncədən onun xəstəliyi haqqında, onun müalicəsi haqqında məlumatlı olasınız. Əziz Medical Medianın izləyiciləri, bugün vaxtınız olmadısa, verilişimizə baxa bilmədinizsə, bütün verilişlərimiz Medical Medianın səhifələrində qalır. Diqqətlə izləyə bilərsiniz. Sizi narahat edən göz problemləri haqqında keçid edib daha ətraflı məlumat ala bilərsiniz və hər gün 13:00-da bizim gözünüz aydın verilişi maraqlı kolleqalarımızdan sizi narahat edən sualların üzərində qurulur verilişlərimiz. Ona görə daha fəal olun, sizi narahat edən problemlər haqqında bizə informasiya verin ki, sizə uyğun olan, sizi narahat edən problemlərin çarəsini, cavabını, müalicəsini bizlərdən eşitmiş olasınız. Hər zaman sağlam olun, hər zaman salam həyat deyə biləsiniz.